200 gram 10% məhlul buxarlaşdıqdan sonra kütləsi 50 gram olmuşdur. Bu məhlulun qatılığını hesablamaq tələb olunur. Deməli, əlimizdə olan 200 gram 10%-li məhluldur. Buxarlanmadan sonra məhlulun kütləsi 50 gram qalmışdır və bunun faizini hesablamaq tələb olunur. Omega 2-ni. Omega 2 bərabərdir. 200-ü 10-a vururuq, bölürük 50-yə. Cavab alınır 40. Deməli, yeni alınan məhlulun qatılığı 40% olacaq. Doğru cavab D bəndidir.